Salam kanalımızın dəyərli izləyiciləri, bugün sizlərə kreditlə satılan üst otaqlı yeni bir mənzilimdə tanış edəcəm. Xahiş olunur videonuzu sona dək izləyin, videolarımızı bəyənməyi və kanala abunə olmağı unutmayın. İstəyirəm sizə mənzilin yerləşməsi ilə bağlı məlumat verim. Mənzil yerləşir Yeni Yasamalın düz mərkəzində, İnşaatçılar metrosundan 650 metr məsafədə yerləşir. Qarşıda İnşaatçılar metrosudur, 38 saylı məktəbdir. Bizim marketlə üzbəyüz Yeni Yasamalı Bazar Storun arxasında yerləşir. Mənzilimizin bütün otaqları, hamısı şəhərə panoramadır, gün çıxana doğru baxır. Yəni göz oxşayan bir mənzərəsi var, qarşıda villalardır, yəni bina tikilmək kimi bir təhlükəsi yoxdur. Qonaq otağından mənzilimizin balkona çıxışı var. Bura mənzilimizin qonaq otağıdır. Mənzilimizin sahəsi 110 kvadrat metrdir. 19 mərtəbəli, qazlı, kupçalı, tam yaşayışlı binanın 9-cu mərtəbəsində yerləşir. Mənzildə cüzi işlər qalıb, kosmetik işlər qalıb. Yəni gördüyünüz nüanslar, xırda nüanslar var. Bəzi yerlərdə plintuslar vurulmayıb. Onlar yekunlaşdırılıb, sizə tam təhvil veriləcək. Mənzilimizin otaqları ilə tanış olaq. Bura giriş səsidir. Qarşıda mənzilimizin bir yataq otağı yerləşir. Burada dəhliz mebeli yığmaq üçün yeri var. 110 kvadrat metr sahəyə malikdir. Burada ustaların biraz dağınıqdır, ona görə üzrü sayasınız. Burada əlavə aboylarımız var, mənzildən qalan. Ustalar yəni qalır evdə, çünki təmirdən sonra mənzildə yaşayış olmayıb. Bu otağımız da həmçinin şəhərə panoramadır. Mənzildə istirik sistemi kombidir. Mənzilin dəyərli izləyicilər ilkin ödənişi 57 min manatdır. Tək şəxsiyyət vəsiqəsi ilə mənzilə sahib ola bilərsiniz. Mənzil daxili kreditdədir. Burada mənzilimizin mətbəxi yerləşir. Mətbəx mebeli quraşdırılıb. İstirik sistemi kombidir. Kombi bateriyaları və aparat quraşdırılıbdır. Mənzilimizin mətbəxdən də balkona çıxışı var. Yəni burada da bir balkonumuz var. Mənzilin iki balkonu mövcuddur. Burada da gördüyünüz kimi qaz sayğacı quraşdırılıb. Binada qaz, işıq, su daimidir. Və kombi sistemi yığılıb. Həmçinin gördüyünüz kimi bütün otaqlar hamısı şəhərə panoramadır. Mənzil ideal bir variantdır. Yəni kim alsa həqiqətən udar. Kreditlə bilirsiniz ki mənzillər yeni yasamalıda məhdud saydadır ümumiyyətlə. Yoxdur demək olar ki. Bir iki mənzilimiz qalıbdır hal-hazırda satışda. Bu mənzilimizdə yeni çıxıb satışa. Yəni müştərilərin tələsələr yaxşı olar. Yəni bir iki gündə satılacaq evdir. Çünki tələbat çoxdur kreditdə. Burada mənzilimizin sanitar qovuşağı yerləşir. Hamam tualet aksesuarları da gördüyünüz kimi quraşdırılıb. 57 min manat ilkin ödənişidir. 10 il ayda 1540 manat ödəməklə mənzilə sahib ola bilərsiniz. 20 illik də götürə bilərsiniz. 20 illik ayda 1100 manat düşür dəyərli izləyicilər. Burada isə mənzilimizin digər yataq otağı yerləşir. Bu balkon qatılmayıb dəyərli izləyicilər. Bura mənzilin proyekti belədir. Binanın strukturu belə qurulub. Təmirdən sonra yaşayış olmayıb. 10 il ayda 1540 manat, 20 il ayda 1162 manat ödəməklə mənzilə sahib ola bilərsiniz. Buradan da mənzilimizin gördüyünüz kimi panoraması şəhərədir, gün çıxanadır. Bütün otaqlar yəni şəhərə baxır. Yeni yasamada bilirsiniz ki, şəhərə baxan proyekt biraz tapmaq çox qəliz məsələdir. İdeal bir variantdır. İlkin ödəniş də məncə düşündüyümə görə çox yaxşıdır. Yəni gördüyünüz kimi burada bəzi xırda nüanslar var. Plintuslar vurulmayıb. Onlar hamısı sizə tamamlanıb veriləcək. Bu lüstr falan asılmayıb. Onlar hamısı tamamlanıb, yekunlaşdırılıb. Qısa bir iki gün ərzində yekunlaşdırılıb, sizə tam təhvil veriləcək. Belə istəyirəm bir daha ümumi olaraq xatırladım. Mənzilimiz Yeni Yasamalın düz mərkəzində, bizim marketlə üzbəyüz. Bazar Storun arxasında yerləşir. Xahiş olunur dəyərli izləyicilər videolarımızı bəyənməyi və kanala abunə olmağı unutmayın ki, satışa çıxan mənzillərimizdən daim xəbərdar olasınız. Tək şəxsiyyət vəsiqəsi ilə satılır, 3 otaqlı 110 kvadrat sahəyə malik bir mənzildir. Təmirdən sonra yaşayış olmayıb, 19 mərtəbəli qazlı kupçalı, tam yaşayışlı binanın 9-cu mərtəbəsində yerləşir. Bura qonaq otağımızdır. Tək şəxsiyyət vəsiqəsi ilə mənzilə sahib ola bilərsiniz. 57 min manat ilkin ödəniş edirsiniz. Bir də ümumi məbləğin, yəni ümumi məbləğ mənzilin ümumi qiyməti 150 min manatdır təqribi. 1500 manat ofis haqqı ödəyirsiniz. Qaz, işıq, su daimidir. Qaz sayğacları falan hamısı pulu ödənilibdir. Belə dəyərli izləyicilərimiz, ətraflı suallarla bağlı aşağıda göstərən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Siz də bu cür fürsətləri qaçırmamaq üçün kanalımıza abunə ola bilərsiniz. Daim izləyin bizi, bildiriş düyməsini basın. Belə mənzillər yerləşdirdiyimiz zaman sizin telefonunuza məlumat gəlsin.
Yəni biz də bacardığımız qədər satışa nə ev çıxsa hamısını çəkib paylaşırıq. Ümumiyyətlə kreditlə çıxan bütün mənzillərin dəyərli izləyicilər videolarını çəkirik. Çünki kreditlə mənzillərin tələbat çoxdur və mənzillər məhdud saydadır. Danışıb çox yormaq istəmirəm sizi. Nə sualınız olsa aşağıda göstərirəm. Nömrə ilə əlaqə saxlaya bilərsiniz. Binanın 3 mərtəbəli, onu da qeyd edim, yer altı dayanacağı var, geniş həyəti var, yəni kompleks binadır, gözəl binadır, geniş həyəti var, qəşəng binadır. Belə, mənzilli kredit yekunlaşandan sonra da kupçanı götürə bilərsiniz, mənzilli bina kupçalı binadır. Diqqətinizə görə minnətdarım.